Hörmətli tələbələr, hər vaxtınız xeyir. Bu gün sizlərə, elə məhz bu gün Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən sınağın izahını təqdim edəcəyəm. İnformatika üzrə e, suallara baxacağıq biz və kifayət qədər maraqlı suallar var idi. Bundan əvvəlki bizim videolarımızda və canlı yayımlarımda olan e, təkrar sualları da siz burada görəcəksiniz. Hansı ki, qeyd etmişik hər dəfə canlı yayında bu suallar təkrar düşə bilər və düşüb də bu gün. Bax indi bunların izahına. Gəcsə 26-cı sualda: Desktopda iş masası siçanın sağ düyməsini kliklədikdə ekranda kontekst menyusu açılır. Hər hansısa bir qovluq yaratmaq üçün menyunun hansı sətirini seçmək lazımdır? Yəni kontekst menyununun hansı əmri yeni bir qovluq yaratmaq üçün istifadə olunur? Əlbəttə ki, biz burdan qovluq yaratmaq elə məsəl yeni qovluq yaratmaq deməkdir də. Yeni bir qovluğu yaratmaq üçün istifadə olunan sətir new olan sətirdir. Yəni new əmri var. Həmin hissəyə vurub yeni sətir, yeni qovluq, yeni bir fayl, yeni bir qısa yol və sair yarada bilər. Oldu. Göstərəcəm az sonra. Property sistemindən. Ümumiyyətlə bu iş masasının xüsusiyyətlərinə baxmaq üçündür. Auto arrange icons Bu piktogramları, iş masasında olan piktogramları nizamlamaq üçündür. Refresh iş masasını yeniləmək üçündür. Ctrl Shift kısayolda New-un içərisində var. Bu isə qısa yol yaratmaq üçündür. Yəni yarlığ deyirik biz ona. Yeni bir yarlığ yaratmaq üçündür. Deməli cavab oldu A variantı, New vasitəsilə. Və sizə bunu mən göstərəcəm keçidə olan iş masasına. Sağ düyməni bir dəfə vururam və bu hissədən New görürsüz. Sağ düyməni vurandan sonra New-dan Folder əmrini seçirəm. Yeni bir qovluq yaratmış oluruq. Klaviatura dən düymələr kombinasiyası Control üstəgəl Shift üstəgəl N düymələridir. Yaddınızda saxlayırsınız bunu mütləq bir şəkildə yeni qovluq yaratmaq oldu. Bəlkə bu qəbul imtahanında qısa yol düşdü. Bəs digərləri nə idi? Sağ düyməni vuraq və bu hissədə View-da Auto Arrange Icons var. Avtomatik nizam nizamlama. İndi biz bunu ləğv edəyək əvvəlcə, bunu ləğv edəyək. Bunu da dartaq bu tərəfə. Görürsüz, hazırda nizamlamaşmamış formadadır piktogramlar. Sağ düyməni vurub bu üstdə auto arrange eləsəm, gördüyünüz kimi gəlib bu hissəyə düşmüş olacaq. Yəni belə deyək, yenidən nizamlanmış olacaq. Və ya refresh edə bilərik, formada gördüyünüz kimi yenilədik. Ondan sonra bir də hər hansısa bir faylın xüsusiyyətlərinə baxmaq üçün fayl üzərində vurub sağ düyməni vurub buradan properties faylın xüsusiyyətlərinə də baxa bilərik. Amma bizə iş masası deyilirib. Ona görə bu bizə lazım deyil heç. Gəldik 27-ci suala. File Explorer fayl bələdçisi proqramının ünvan sətrində C qoşa nöqtə yazıb enter düyməsi basıldıqda nə baş verəcək. Bax ünvan sətirində C qoşa nöqtə yazsaq biz ünvan sətirində və sonra enterə vursaq C diskinin məzmunu açılacaq, məzmunu. Ax ünvan sətri hər hansı bir faylın tam yolunu yazmaq üçün üçdür. İndi həmin hissədə faylın tam yolu yox, sadəcə C qoşa nöqtə yazsaq C disk açılmış olacaq. Deməli düzgün cavabımız burada, elə C variantının özüdür. Yoxlayaq bunu da. Gəlirik fayl hissəsinə. Baxın yuxarı hissədə gördüyünüz kimi ünvan sətri var. Disc PC falan, yəni local disk. Bunu seçdim. Bir də nə yazıram C qoşa nöqtə. C diski qoşa nöqtə. Enter düyməsini vuran kimi C diski açılır. Və ya D diskinə gələk, indi yazım bura C qoşa nöqtə yazdım. Enter düyməsini vuran kimi, fikir verin, C diskinin məzmunu açılmış oldu. Deməli, doğru cavabımız məhz C variantı olarmış. C diskinin məzmunu açılacaq. İsə növbəti sualımıza, gələk növbəti sualda nəyi soruşur bizdən? Mhm. Mm 28. Kontekst menyunun format cells əmrinin köməyi ilə hansı əməliyyatı yerinə yetirmək olmaz? Söhbət Excel proqramından gedir. Xananın fonunu dəyişdirə bilərik. Sərhət xəttinin tipini dəyişdirəcəyik biraz sonra. Mətnin istiqamətini 15 dərəcəli bucaq altında da verə bilərik. Sərhət çərçivəsinin rəngini də dəyişə bilərik. Amma xaniya düstur daxil edə bilmirik. Çünki xaniya düstur daxil etmək üçün deməli biz düstur sətrindən istifadə etməliyik. Yəni formula bar hissəsindən istifadə etməliyik. İndi yoxlayaq bu dediklərimizi. Görək həqiqətən də əgər E olmazsa digərləri necə olur. Daxil olaq Excelə, Excel sənədə açaq. Bu hissədə deməli Burda bax fontun və yaxud alignment, bu hissəyə vuranda belə bir pəncərə açılır bu hissədə: Number, alignment, font, border, fill, protection. Tutaq ki, bizdə deyirdiki 15 dərəcəli bucaq, düzdür? Burdan 15 dərəcəli bucaq verə bilərəm ki, mətnim belə yazılsın. Göstərim, kitab sözü yazıram və bunu seçib yenidən dialoq pəncərəsinı açıb 15 dərəcə bucaq verəcəm bax bu hissədən. 15 dərəcə. Burdakı bucaqlarda mənfi 90-dan müsbət 90 arasında dəyişə bilər. Və burdan da göstərə bilərəm müsbət 90-dan mənfi 90 arasında. Bu belə. Font hissəsini dəyişdirə bilərik, gördüyünüz kimi burdan. Sərhəd xətlərinin tipini də dəyişdirə bilərik xananın qırıq-qırıq xətt falan qoya bilərik. Fil, xananın fonuna rəng verə bilərik və deməyə olarkı ordakı hər bir şeyi biz qeyd elədik. Amma düstur yazmaq üçün nə edirik? Formula bar hissəsindən istifadə edirik. Bu olmaz. Başqa nə sə qaldı mı? Xeyr, sərhət çərçivəsinin rəngini dəyişdirə bildik dedik. 15 dərəcə verdik, sərhət xəttinin tipini də dəyişdirdik, fonu da də dəyişdirdik. Deməli düzgün cavab E variantı olmuş olar. 29-cu sual. Alqoritm aşağıdakı sxemlə verilmişdi. Deyir ilkin verilənlərin, yəni x -15, y -2 qiymətləri üçün alqoritmin icrası nəticəsində z dəyişəninin qiyməti nəçə olar? Ba, Alqoritm başlayır bu hissədən. X-in qiyməti -15, y-in qiyməti -2-dir. Deyir x bərabərdir kiçik bərabərdir 0-dan. X-in qiyməti -15-dir. Mən müqayisə əməliyyatıma aparıram. Həqiqətən də görəcəksiniz ki, müqayisə doğrudur. 0 15-dən 15 böyükdür. Bir də deyirəm, yaxınlaşdırım bir balaca, daha yaxşı görəsiz burdan. X-in yerinə -15 qoyduq, yuxarıda verilənib. Deyir 0 -15-dən böyükdür. Doğrudur. O zaman mən həqolu ilə yoluma davam edirəm, yəni bu tərəfdən. Düşürəm aşağıya, növbəti şərtim var y >= 0-dan. y-nin qiyməti -2-dir. Və biz bilirik ki, -2 0-dan böyük deyil nə də bərabər deyil. Bu deməli verilmiş şərt səhvdir. Yəni -2 0-dan böyük deyil. Yox qolu ilə gedirəm o zaman. z = 3-sə və əməliyyatım sona çatır bu hissədən, mənə sonda çapda deyir ki, z-in qiyməti nə olar? z-in ən sonuncu qiyməti hesab bloqunda olandır. Yəni burdakı z-in qiymətidir. Deməli z-in qiyməti də olur 3 və bununla da alqoritm sona çatmış olur. Yəni a variantı Bir dəfə də, də təşəkkür edim və keçirəm bu gün üzərindən. 1-ci hissədə gördüyünüz kimi şərt ödəndi -15 həqiqətən də 0-dan kiçikdir. Həqolu ilə gəldik. Sonra -2-ni yazdık bura. Mənfi -2 0-dan böyük deyil. Z3 qiymətidirsə, Z-nin yerinə 3 yazırıq və bununla da yekunlaşdırmış oluruq alqoritmi. 30-cu suala görək. Daxil yaddaş qurğularını seçin. Daxili yaddaş qurğuları çevik maqnit disk deyil. İmtahanda da siz əgər qəbul imtahanında belə bir şey görsənizsə, birinci xarici yaddaşdır variantdan birləşdirin. Bununla da 3 variantınız getmiş olacaq. Əməli yaddaş ilə daimi yaddaş, RAM-la ROM, daxili yaddaş qurğularının əsas hissələridir və ilə 2 ilə 3 və 2 ilə 3-ü götürsəniz D variantı. Amma mən digərlərini də deyim. Sərt maqnit disk bu da xarici yaddaş qurğusudur. Streamer ikinci Nəsin ikinci nəsliyi HEM-lərin xarici yaddaş qurğusudur. Keç yaddaş da bəli daxili yaddaş qurğularından biri sayılır. Əməli yaddaş ilə prosessor arasında informasiyanın mübadiləsini, demə, sürətini tənzimləyir. Cavab olur 2, 3, 6. Buda belə. Buda belə. Növbəti sualımıza gələk. Görək növbəti sualda nə deyir bizə? Növbət sual bu hissədə 31. Bu 20 30-cu sual idi. Bəli, bu 30-dur. Növbət sual gəlir. 31-ci sual. MS Office proqramları hansı növ proqramlara aid edilə bilər? Məsələn, heç uzatmayacağam. Bunun haqqında kifayət qədər danışmışıq. Tətbiqi proqram paketinə aid olan, deməli, in inteqrallaşdırılmış paketlərdən MS Office proqramları, həmçinin Proqramların özün belə desə yenə tətbiqidir. Word mətn redaktorudur, Excel elektron cədvəl redaktorudur, Access verilənlər bazasıdır və s. Deməli tətbiqi pro proqram paketinə aiddir. Məs E variantı. Olur 32-ci suala görə nə deyir burada? Slaydin duplikatının hansı tabı ilə yaradılır? Bu 2 dənə yerdən olur. Biri Home tabı vasitəsilə olur slides qrupundan. Biri də insert tabından olur. Cavabda ikisindən birini götürməliyik biz. Və bunu da mən canlı yayımlarda dəfələrlə demişdim, dəfələrlə. Insert düzgün cavab kimi göstərilib, D variantı doğru cavabımız olar. Mən yenə də bunu sizə göst göstərəcəm ki, yadınızda qalsın bu hissə. PowerPoint-ə daxil olduq. Ən birinci növbədə Home-dan göstərirəm. Slide hissəsinə daxil oluruq. Və burdan duplicate selected slide var. Slaydın dublikatını çıxarır. Həmçinin insertə daxil oluruq, new slide hissəsindən duplicate selected slide. Buna vursaq, yenə dublikatını çıxartmış olur. Hər ikisindən demək ki, icra etmək olar, hansı deyirsə o. Insert olduğuna görə cavab olur D variantı. 33. Mathin prosessorunu üçün xarakterik deyil. Əlifba göstəricisinin yaradılması aha ola bilər. Əlifba göstəricisinin yaradılması, yəni ümumiyyətlə biblioqrafiyadır, ədəbiyyat siyahısının yaradılmasıdır. Əlifba da yəqin ki, mündəricyat nəzərdə tutulur. Onun yaradılmasıdır. Mətnin formatlaşdırılması da olur. Mündəricyatı da yarada bilərik. Cədvəldə verilənlərin konsolidasiyası. Belə bir əmr Excel e, proqramında var, consolidation əmri var. Onu göstərəcəm indi. Mətn qutusunun sənədə yerləşməsi, yəni text box-un sənədə yerləşməsi. Bunlar hamısı Word-də mümkündür. Yəni hər bir şeyi biz Word-də eləyə bilərik, amma cədvəldə verilənlərin konsolidasiyası, yəni konkret əməli göstərəcəm sizə Excel-də hardadır. Excel hissəsinə daxil olsaq proqramına. Və burada əsas tablardan, ən əsas tablar demişik ki, burada Home, Insert-dən əlavə burada Formulas tabı var, bax bu hissədə. Data tabı var. Və Data tabında da bu hissələrdə, deməli, data validation var, ondan sonra remove duplicates əmrləri var. Hansınıñizdə var? Consolidate əmri var. Yəni burada hazırda onun üzərinə gələ bilərik. Hər hansısa verilən bir hissələrdən, yəni ümumi bir yekun nəticə çıxarır. Müəyyən 5 dənə alt alt-alta düzülmüş xanadan müəyyən bir nəticə çıxarır və onu bizə vermiş olur. Bu da konsolidasiya əmridir. Gəldik növbəti suala. Bunu da bildik, aid olmayan deyildi. 34-cü sualdır. Mətn prosesi sorunda aşağıdakı cədvəl verilmişdir və deyir ki, Convert Text to Table əmri yox. Əksinə sadvəli mətnə çevir. Dialoq pəncərəsəmr yerinə yetirsək, hansı cür olar? Ayırıcı kimi də nöqtə vergüldən istifadə edim. Və bu bizsiz necə olacaq? E, nöqtə vergül ayırıcı deməkdirsə bizdə, artıq biz Bakı görürük də, şəhər ən yuxarıdan başlayır. Şəhər burdadır. Şəhəri yazıram, ondan sonra ikinci sütun gəldiyinə görə nöqtə vergül qoyuram. Yazıram malın adı. Yazıram malın adı oldu qısa yazım. Daha sonra gəlir növbət sütun ay ona görə nöqtə vergül qoyuram hər sütun arasında nöqtə vergül qoyuram növbət dəfə də satılıb sözü qoyuram bir də indi variantlara gəlin baxaq görək hansı variantımız buna uyğundur biraz da kiçildim 3 saniyə a variantına bir dəqiqətən baxırıq ba, biz yazdığımız kimi bir şey axtarırıq da burada a variantında birinci hissədə həqiqətən də doğrudur yəni şəhər şəhər malın adı ay satılıb ikinci hissəyə baxaq Partiya sonra nöqtə vergül olmalıdır. Yanvar sonra nöqtə vergül 5 olmalıdır. Həqiqətən düzdür baba. Bakı nöqtə vergül yanvar nöqtə vergül 5. Demək bu hissədə də problem yoxdur. 5-dən sonra nöqtə vergül qoyub ona görə ki, həmin xana boş qalacaq. Yəni nöqtə vergül sizi çaşdırmasın. Qoysa da olardı, qoymasa da. Yenə də boş sütun qalacaq bu hissədə. A aşağısında Sumqayıt, sonra stol gəldiyinə görə nöqtə vergül qoymalıyıq. Qoyub stoldan sonra nöqtə vergül. Fevral həqiqətən də düzdür. Fevraldan da sonra nöqtə vergül altı. Eyni şey burada da doğrudur. Gəncədən sonra nöqtə vergül, mart, sonra nöqtə vergül 3. A variantı tamamilə doğrudur. Bəs B-də yanlış olan nədir? Bax B-də yanlış olan Bakının yanına stol gəlir. Axı Bakı ikinci sətrdə, stol isə üçüncü sətrdədir. Bunlar necə yan-bayan gələ bilər? də yanlışdır. C variantında yanlış olan şəhərdən sonra malın adı gəlməli idi də. Yuxarı hissəyə baxın. Şəhərdən sonra malın adı gəlməli idi. Amma görürük ki ümumiyyətlə C variantında bu hissədə şəhərdən sonra birbaşa A yazılıb. Deməli bu da yanlış olan bir cavabdır. Ondan sonra D variantında yazılıb şəhər, Bakı, Sumqayıt, Gəncə. Yox, ey, bunlar Bu formada yazılmaz yani. Sütun üzrə verilənlər sətir üzrə bu formada yazıla bilməz qətiyyən. Elə necə varsa elə də yazılmalıdır. Sütun üzrə olanlar sütun üzrə, sətir üzrə olanlar sətir üzrə yazılmalıdır. Oldu? Və həmçinin də E variantına baxa bilərik. Görək burada nə deyir bizə. Orda da yenə eyni səhv eliyib. Şəhər, Bakı, Sumqayıt, Gəncə, Malanad, Sutu falan. Şəhərlərlə Bakı gördüyünüz kimi alt-altdadır. Yan-bayan olmaz. Demək ki, bu da yanlışdır. Yenidə sildik. A variantı bayaq dedik cavabımız qaldı. Növbət sual 35. MSDOS əməliyyat fayl MSDOS-da əməliyyat sistemində faylın adının maksimal uzunluğu 8 simvoldan ibarət. Orda qeyd eləmişikdə 8.3 standardı var. 8 fayl adında, file name hissəsində 3 isə genişlənməsində ola bilər maksimum. Deməli, maksimum genişlənmə 8-dir. Xatırlatmaq üçün deyirəm ki, Windows-da bu ədəd 255-ə bərabərdir. Növbəti bir sual gəlir 36. Sahiyə 10-dan çox hərf daxil etməmək üçün mətn sahəsinin hansı xüsusiyyətindən istifadə etmək lazımdır? Diqqətli olun, mətn sahəsindən deyir. Yəni mən bilirsiz mahiyyətlədir bu sualım. Tutaq ki, mən 10 hərfdən ibarət, ondan çox olan insanların adını yazmaq istəmirəm. Məsəl üçün deyirəm də, düşünün ki, böyük bir ad var, yəni ondan çoxdur həmin hərflə insanın hərflərini say. Mən onu yazmaq istəmirəm. Deyirəm ki, maksimum 10 olsun. O zaman biz sadan istifadə edirik. Sahənin ölçüsü deyilən bir əmr var file size file size Və bu əmr vasitəsilə mən konkret olaraq 10 yazacam və ondan sonra ələt daxil e, simvol daxil edə bilməyəcəm. Keçid alağ indi həmin aksestdə həmin hissəyə aksessə daxil oluruq, e, yeni bir verilənlər bazası yaradırıq. Mhm. Mm Diqqətli olun indi bax, sağ tərəfdəki əmr vasitəsi ilə tərtibat rejiminə keçirəm. Və burada avtonam dəni götürüb eləyirəm, bu hissədə short text. Ondan sonra aşağı hissəyə baxın, bax file size var, düzdür? Bura nə qoyuram? Bura qoyuram 10. Deyirəm ki, həmin o hissədə, həmin sütunda, yəni həmin sahədə, xanada belə deyək, ondan artıq simvol yazılmasın. İndi keçid alıram, bura da yazıram ad. Aidinin silim ad yaz. Keçid alıram bu hissəyə. İndi götürüb ad yazmaq istəyirəm, tutaq ki, bitişik yazacam. Belə bir ad var, tutaq ki, Əmra Əhməd amma bitişikdir də, bu bir ad düşünün. Əmra Əhməd Əmran Əhməd də tam də elə 10-a uyğundur. On orda, on orda. Əmran Əhməd bir dənə A hərfi yazacam bura. Əmran Əhməd A. Fikir verin, yazmağa çalışıram, xəta verir. Yəqin ki, xətanı da siz eşidirsiniz. Deməli mən yaza bilmirəm, çünki bu hissədən, fayl sayısı hissəsindən dəyişənləmişəm, 10 eləmişəm. Simvolların sayı maksimum xanada 10 dənə ola bilər. Say olaraq 10 dənə ola bilər oldu. Cavab olur E variantı. Sahənin ölçüsü 37-ci sual. Raster qrafik redaktorları haqqında hökmlərdən hansı doğrudur? Silsanın köməyi ilə ixtiyari formalı xətt çəkmək olar. Bax indi Paint-in özünü götürək. Silsanın köməyi ilə, yəni istədiyim bir şeyi çəkə bilərəm, əlbəttə çəkə bilərəm. Məktəbdə o qədər eləmişik. 1-ci doğrudur. Şəkilləri xarici yaddaşda saxlamaq olmaz. Bəs nədə saxlayacağıq? Əlbəttə xarici yaddaşda saxlayacağıq. Şəkilləri düzəliş edəndən sonra xarici yaddaşda saxlayacağıq. Deməli 2 yanlışdır. 2 yanlışdırsa hamısını silirsiz, 2 olanları. Əgər bir doğrudur, son da ilə B variantıdır. Da görürsüz. 3 təsvir fraqmentlərini miqyaslaşdırmaq olar. Əlbəttə doğrudur. Paint-də ilə biz bunu eləyə bilərik, raster qrafik redaktorlardan. Photoshop-da da eləyə bilərik. Paint-də 800% yaxınlaşdıra bilərik. Təsvirin rəng korreksiyası mümkündür. Bəli. Təsvirin rəngləri ilə oynaya bilərik. Photoshop-da var da ağ rəngi qara eləyirik, göy rəngi sarı eləyirik. O da Photoshop da raster redaktorudur. 4 də doğrudur. Təsvirdə animasiya tətbiq etmək mümkündürsəfdir. Animasiya tətbiq etmək üçün biz istifadə edirik əsasən təqdimat proqramlarından və yaxud da tutaq ki, Adobe firmasının başqa, deməli, redaktorları var. Amma onlar raster redaktorlar deyil, daha belə deyək, üçölçülü və ya fraktal redaktorlar sayılır. Deməli, burada doğurcuq 1, 3, 4 olmuş olar. Gəldik 38-ci suala. FTP protokolu vasitəsilə nə etmək olur? Ümumiyyətlə FTP protokolu həm internet xidmətidir, həm də faylların ötürülməsi protokoludur. Və faylların ötürülməsi üçün nəzərdə tutulub, əlbəttə ki, adından məlumdur, de, adını deyə sənin kimi olduğunu deyim. Fayl, deməli, transfer protokol, faylların ötürülməsi protokolu. File transfer protocol. Küçü, bu qədər sadə. Oldu? Də bundan əlavə protokolların adlarını da xatırladım. NNTP protokolu vardı, Usenetdə telekonfransiya bloku, e, deməli biz telekonfransiya xidmətinin təşkili üçün protokolu idi. Ondan sonra IMAP protokolu var idi, elektron məktubun qəbul edilməsi. Bunun qardaşı POP3 var idi, SMTP protokolu var idi. Daha sonra ə e, başqa nə qaldı? Başka, e, başqa başqa əlaqəli HTTP əsas protokol, World Wide Web, dünya örümçək toru xidmətinin protokolu HTTP Bunlar hamısı əlbəttə ki, deməli istifadə olunan protokollardır. Protokol nə idi? Kompüterlərin şəbəkədə bir-biri ilə ünsiyyət dili. Gəl 39-cu suala. Verilənlər bazasına aid növbəti bir sual. Deyir belə bir cədvəl yığılıb, həmin cədvəldə riyaziyyat fənninə neçə 1-ci qrup tələbəsinin yazıldığını təyin edib. Var riyaziyatı tapırıq burda. 226. 224, 225. 3 dənəsidir. İndi biz bu üç ailələr var ha ba, bu hissədə 226, 224, 225. Yuxarıda axtarırıq. Deməli baxıram bu hissədə 220 225 burdadır. 226 bu hissədədir. 224 bu hissədədir. Görürsüz də va bu hissədə var. Deməli riyaziyyat oxuyanlar 226 nömrəli şagirddir, 224-dür, tələbədir 225-dir. Amma mənə deyir ki, birinci qrup tələbəsini yazmaq lazımdır. Baxıram 2224 yazım da burasındadır, riyaziyyatdır. Amma ikinci qrupdur. Bizə birinci qrup deyildi. Buna görə də 2 nömrəni götürməyəcəm. Yəni 224-ü götürməyəcəm. Bu ikinci qrupa aiddir. Riyaziyyatda oxusa da ikinci qrupdur. Bu getdi. 225 Babayeva K.F 4-cü kursdur, 1-ci qrupdan gəlib. Bəli, bunu götürəcəm. Mənə riyaziyyatda oxuyan və 1-ci qrup lazımdır. Rüstəmova O.T ikinci kursdur və birinci qrupdan gəlir. Bəli, mənə birinci qrup lazım idi. Deməli, bu hissədən bunu da götürəcəm. Hazırda riyaziyyat fənninə birinci qrup tələbəsinin sayı nə qədərdir? Cəmi 2 dənə tələbəmiz var. Bir də cədvəldə bəzən bunlar çaşdıra bilər tələbələri. 225-i burada da verib. İndi deyirlər, müəllim, bu 225 həm informatika, həm riyaziyyatda necə ola bilər? Ola bilər də 225 Babayeva həm riyaziyyat üzrə hazırlığa gedir, həm də fizika üzrə və yaxud informatikada burda. Həm riyaziyyat üzrə, həm də ə e, informatika üzrə hazırlığa gedə bilər. Hər hansı bir problem yoxdur. Oldu. Deməli bu hissədə düzgün cavabımız olur 2 dənə. Və yaxud da əgər bunlar oxumaq gedirsə, həm riyaziyyat oxuyur, həm informatikanı oxuyur, bu formada sualın düzgün cavabını tapa bilərik. Gəldik 40-cı suala. Mətni yığarkən baş və sətri hərflərə keçmək üçün hansı qaymadan istifadə olunur? Sözün adı sətri hərflər Düstdə yəni çox anlaşılıqlı olmadı bu sual, sətri hərif. Amma ən azından baş hərflər rejiminə keçmək üçün caps lock-dan istifadə edirik. Düzgün cavab C variantı. Ümumiyyətlə sətri hərflər bu nə deməkdir? Dərinlən bir soruşmaq lazım. Baş hərflərə keçmək üçün bəli, caps lock düyməsindən istifadə etmək lazımdır. Yəni C variantı. Növbəti suala keçid alaq. Növbəti sual 41. Doğru fikirləri müəyyən edin. Hər bir kompüter mərkəzi və periferiya hissəsindən ibarət olur. Bəli, doğrudur. Hər bir kompüter mərkəz və periferik hissədən ibarət olur. Xarici qurğuların işləməsi üçün kompüter və xarici qurğular kompüterin işləməsi üçün vacibdir. Xeyr, vacib deyil. Yəni çox da vacib deyil. Bir o qədər bizim üçün əhəmiyyətlidir. Printer olmasa da kompüter işləyir. Hesab məntiq qurğusu idarəetmə qurğusu idarəsi altında işləyir, bəli. Hesab məntiq qurğusu idarəetmə qurğusu vasitəsilə parallel formada işləyir. Deməli 4. İnformasiya əməli yaddaş dəymalı olunur, səhvdir. İnformasiya registri yaddaşda əməl edilir. Daha doğru desək, prosessorda. Deməli burdan 13 götürdük. Gərək bu tərəfə. Burdan 13. Burada deyir, mərkəzi hissə ilə periferiya hissəsi arasında sistem interfeysi əlaqələndirir. Bəli. Bəli, 135. Həmçinin kompüter ümumi işini mikroprosessor idarə edir. İndi bəzən tələbələr burada əməliyyat sistemini axtarırlar, amma ki Yəni söhbət proqram cəh təminatı cəhətdən gedirsə, bəli, bu əməliyyat sistemidir. Texniki cəhtdən gedirsə, yəni qurğu cəhtdən. Kompüterdir, bəli. Çünki mikroprosessor əsas heymal edən qurğudur, axı. Onun içərisində də hesab məntiq və idarəetmə qurğusu var. Hətta biz demişdik, hesab məntiq qurğusu tərəfindən informasiya alınır, idarəetmə qurğusu tərəfindən emal olunur, bu formada kompüterin işi idarə olunmuş olur. Deməli 1 3 5 altı doğru cavabımız olar. Yedidə isə nəsə səhvdir onda. Bütün yaddaş qurğuları kompüter mərkəzi hissəsinə aidd yanlış deyil, yanlışdır. Məsələn, xarici yaddaş qurğuları var da, bu mərkəziyə aidd deyil ki, periferikə aidddir. Deməli 7 də səhvdir. Cavab olar 1 3 5 6. 42-ci sual. Bunu canlı yayımlarda çox testlə -test təkrarlamışdım. Hansı üsullar vasitəsilə yeni slayt əlavə etmək olar? Deməli çox demişdim özdə. Hər dəfə də deyirdim və gəldiniz görürsüz, gəldi düşdü bura. Slaydlar panelində slaydı seçib klavyaturada Enter düyməsini vurmaq. Bəli, elən birinci bunu yazırdı müəllimci. Quick Access Toolbar panelindəki New düyməsini sıxmaqla. Bax biz bu əməliyyatı icra etsək, yeni təqdimat yaranacaq. Yeni təqdimat yaranacaq. Yeni slayt yaranmayacaq. Deməli biz ikincini götürməyəcəyik. Bu yeni təqdimat yaradır. Klavyaturadan Control N düymələri kombinasiyasını basmaqla. Bu da yeni təqdimat yaradır. Bu da yanlışdır. Yeni təqdimat. File tabunun New əmrindən istifadə etməklə Bu da yeni bir təqdimat yaratmaq üçündür. Diqqətli olun ha, bunlar hamısı yeni təqdimatdır. Com tabındakı new slide əmri vasitəsilə doğru bayaqları bunu e, dublikatı göstərəndə görürsüz. Control M düyməsini də vurmaqla növbəti oldu. 1 5 6. Yəni E variantı. Deməli mən sizə PowerPoint-də göstərəcəm bunu. İndi Access və Excel proqramlarımızı bağlayaq. Dondurmasın kompüteri. Mhm. Deməli PowerPoint-ə daxil olaq. Təşəkkür göstərəm, artıq neçəncə dəfə deyirik, eybi yox, yaddızda qalsın təkib. Bu hissədə Home tabından birinci növbədə bu hissədən slayd əlavə etmək olur. İkincisi, üzərinə gələndə Control M düyməsi görürsüz, yazılır. Yeni slaydı buva Control M-nə də əlavə edə bilərim gördüyünüz kimi. Bir növbəti yol isə nəyə deyirdi bizə? Hə, seçib hər hansısa bir slaydı, sol tərəfdəki slaydlardan seçib Enter düyməsini vursaq yeni bir slayt yaratmış oluruq. Gördüyünüz kimi, hətta bunun bir dənə də yolu var idi. Insert-dən daxil olub yeni bir slaydı burdan da əlavə edə bilirdik. Deməli, doğru cavabımız dediyimiz kimi 156 olur. Gəldik 43-cü suala. Çox primitiv və çox sadə sualdır. Bir ilkin anlaşlar mövzusuna aidddir. Informasiyanın formaları analoq rəqəmsaldır. Mən burada yalnız analoqu görürəm. Deməli 1-ə uyğundur C. İnformasiyanı təqdim olunmuş üsulları. Bu növləri deməkdir. Bunu yaxşı yadınızda saxlayın. Təqdim olunmuş üsulu növləri deməkdir. Mətni və ə, qrafik informasiya növü var. Yəni B ilə D variantı bura uyğundur. Dəqiqliklə tamlıqda onun xassəsidir. A-yə də bu hissəyə gəlmiş olur. Yəni düzgün cavab belə variantı olmuş olur. 1-əsi 2-yə B, D, 3-ə də A-yə. Bax belə. Ə bunu da bildik. 44-cü suala görə şəbəkə adapteri ilə şəbəkə platası eyni şeydir. Bilirsiniz də biz ana plata və ana kart da deyirik. Bax, məntiqə əlaqəni burdan qurmaq lazımdır. Ana kart, ana plata, şəbəkə adapteri də elə şəbəkə platası deməkdir. Həmçinin şəbəkə kartı deməkdir oldu. Şəbəkə adapteri, şəbəkə kartı, şəbəkə platası deyil. Bunu xüsusilə texniki təminatda yox, lokal şəbəkə təminatında orada şəbəkə adapteri yazılır əsasən. Şəbəkə kartı da texniki təminatda deyil. Əslində ikisi də eyni şeydir. Şəbəkə adapteri bizi belə deyək, şəbəkəyə qoşmaq üçün istifadə etdiyimiz bir şəbəkə kartıdır və ya belə adapter kartdır. Deməli düzgün cavab şəbəkə adapteri, şəbəkə platasıdır. Gəldi 45-ci suallar. Neyman arxitekturasının prinsiplərini əsasən müəyyən edim. Kompüter proqramla idarə olunur. Bir doğrudur. Proqramsız idarə oluna bilər. Yanlışdır. Proqramsız nə ilə idarə edəcəksən? Kompüter paralel ünvanlanma vahid yaddaşa malik olmalıdır. Səhvdir. Adəcil olmalıdır bu hissədə. Əmrlərlə verilənlər arasında aşkar fərq yoxdur, tamamilə doğrudur. Verilənlərin təyin olunması deyir, aparat səviyyəsində aparılır. Xeyr, hər zaman proqram üstünlük veririk. Yəni proqram işləməsi vacibdir və verilənlərin təyin olunması da proqram səviyyəsində aparılır. Yəni düzgün cavab 1 4 5 7 olmuş olur. Bu da D variantında var. 1 4 5 7. Oldu. 4 dən prinsipi yadımızda saxlayırıq. Növbəti gəlir 46-cı sual. Elektron cədvəli fraqmenti verilmişdir deyir ki, C1 xanasına hansı qiymət yazılmalıdır ki, hesablamaları yerinə yetirdildikdən sonra A2 C2 diapazonumdakı xanaların qiyməti diaqram qurulsun. Birinci məbələ nə etməliyik? Biz bilirik ki, burdakı diaqram A2 C2-yə əsasən qurulub. Yəni bu A2 C2 diapazonundur. A2-də də var A2, B2 C2 diapazon xanalar. Yəni bu diapazonda olan xanalar bunlardır. Gəlin yəni, birinci A2-nin öz qiymətini tapaq. Deyir B1, yəni B1-in qiyməti 4-dür. 4, 4 üstə gəl a1/2 a1-in də qiyməti 2-dir. Yəni 2/2. Bunun toplamında 4 üstə gəl 1 eləyir 5. Bir də deyirəm b1-in qiyməti 4-dür, a2-nin qiyməti, a1-in qiyməti 2-dir. 2-ni 2-yə böləndə 1. 4-ün üzərinə 1 gəldik. Nə alırıq? Alırıq 5. Bax a1-in qiyməti burdan yazıram. E, a2-nin qiyməti daha doğrusu burdan yazıram 5 aldım. Bu hissəyə də yazıram bərabərdir 5-ə. Bura 4, bura da 2 yazım ki, nədən alındığını da biləsiniz. Növbəti hissədə gəlir B buradan bərabərdir C1 vuraq 3 -sın B1. C1-i bilmirəm də, düzdür? X deyirəm ona. Çünki bu yuxarı hissədə görünmür. X vurulsun 3 vurmanı belə yazım. Nöqtə kimi yazım, çaşdırmayansınız. X vurulsun 3 -sın B1. B1-in qiyməti buradan nədir? 4-ə bərabərdir. Bu hissəyə yazdıq 4. Və bir də C2-nin qiyməti qaldı. C2-nin qiyməti B1. Yəni B1-in qiyməti dedik burada 4-dür. 4 üstə gəl 3 vurulsun a1-in qiyməti. Yəni 3 vurulsun burdakı 2. 4 üstə 3 vuraq 2, bu da eləyir 10. Deməli C2-nin də qiyməti oldu 10. Baxdıq biz A2-ni ilə C2-ni tapdıq. Biri 5-dir, biri 10-dur. İndi əlbəttə məntiqli yanaşmalıyıq və riyazi cəhtdən də düzgün olmalıdır. Diaqramə baxıram. 50% biri idi, 25 25 digəridir. O zaman aldığım bu 10 ədədi var ha. 5-dən 2 dəfə çoxdur da. Deməli 50% bizdə olacaq 10 ədədi. Onun yarısı, yəni 25%, o 10 ədədinin yarısı 5 gəlib düşəcək bu hissəyə. Və görürsüz də bu 25-dirsə, digəri də 25-dir. Əgər bu 5-dirsə, digər xana da 25 olma 5 olmalıdır. Bu 5-dirsə, bu da 5 olmalıdır. O zaman biz B2-ni axtarırıq. B2-nin qiyməti də belə idi. X vursun 3, yəni 3x - 4 nəyə bərabər olmalıdı bu xananın qiyməti? E ilə yanındakı 5-ə bərabər olmalıdı. Çünki bu A2-nin qiymətidir. Bax bu A2-dir. Bu bizdə C2-dir. Geri də qalan da olmalıdır B2. Və B2-nin də qiyməti 5 olmalıdırsa 3x - 4 = 5-ə 3x = 9-a x də bərabərdir 3-ə. Biz sizə x də biz B-yə B2-yə qiymət demişdik. Deməli B2-nin qiyməti məs 3 olmuş olar. Cavab olur 3. Kifayət qədər mənə rahat bir sual idi. Bir də məntiqli yanaşma deyirsiz ki, C2-nin qiyməti 10 olsa 50%-dir yarısı 5dirsə, o da 25 faizi təşkil eləyir. Deməli, əgər bu 5 25 25-ə bərabərdirsə, B-nin də qiyməti o zaman 25 faizdir. Yəni ədəd olaraq 5-ə bərabərdir. 3x - 4 = 5-ə buradan da cavabı tapaq olar. Gəldi 47-ci suala. Çox qəşəng sualdır bu, açıq sual kimi. Yəni maraqlı bir sualdır. Görəndə xoşum gəldi mən bu sualdan. Deyir ki, elektron cədvəli fraqmentinə əsasən ək olan funksiyaları seçin. Yəni biz Edisturun nəticəsində ək sözünü almalıyıq və ya ək hissəciyi almalıyıq. 1-ci deyir lift A12. Lift bilirsiniz də sol tərəfdən göstərilən sayda simvol saxlayır. Left göstərilən sayda soldan simvol saxlayır. Right də bunun tərsi, sağ tərəfdən saxlayır. 1-ci də deyir lift A12. 1-ci A1 xanasını tapıram, əkincisidir. Sol tərəfdən 2 dənə simvol saxlayıram. Sol tərəfdən 2 dənə simvol nədir? əkdir, düzdür burada. Bizə də elə ək lazımdı. Deməli, birincinin birinci funksiyanın nəticəsində ək ala bildim. İkinci gəlir right B2. Birinci B2-ni tapıram bu hissədə. Bax B2 buradadır. E, bu əkli sözüdür B2 buradadır. Right də sağdan deməkdir. Sağdan 2 dənə, saxla. dənə saxladım. Sağdan 2 dənə saxladım. Li hissəc yarılındı. Mənə ək lazımdı. 2-ni götürmürəm. Burda alındı Li hissəci yazıram bax bu hissəyə. Üçüncüsü də deyir right B32. B3 burada əksər sözüldü. B burada 3 burada. Əksər sözündə də sağ tərəfdən 2 dənə simvol saxlayıram. Sağdan 2 dənə. Ər qaldı. Görürsüz bu hissədə. Deməli mən 3-ü silirəm çünki mənə ək lazımdır. Bura da yazıram ər. Yəni bu da düzgün deyil. Right B12. B1-in qiyməti bu hissədə fələk sözüdür. 2 yazsam bu hissəyə, yəni right b1 2 yazsam, sağdan 2 dənə nə saxlayır? Əks hissəciyi saxlayır. Deməli həqiqətən də bu da doğrudur. Buna toplama qoyuram. Toplamalar o deməkdir ki, ək alınır. 4-ü də götürürəm, 1-i də. 5-inciyə gəlirəm. Right i2 2. 1-ci baxıram i2 xanasına, budur. Və i2-də sağ tərəfdən 2-ni saxlamalıyam. Yəni ək hissəciyi var. Görürsüz, sağ tərəfdən 2 dənə. Həqiqətən də bunda da alındı. Deməli 1 4 5 6-ya baxaq. Left A4 2. A4 tütəşdir, düzdür? Left soldan idi. Soldan 2 dənə saxla. Tük hissəciyi saxlayır. Səhvdir bu, düzgün deyil. Left A3 2. A3-də də bu hissədə külək sözüdür. İlk 2 dənəsini saxlasa Q olur. Deməli bu da doğru cavab deyil. Olur 1, olur 4, olur 5. Yəni 1 4 5 düzgün cavabımız olmuş bular. Gəldik növbəti sualımıza. Əncə bu da rahat bir sual idi. 8 ikili sayı sistemində bu ədədi onluq sayı sisteminə hansı uyğun gələr? Yəni ikilidəki bu ədədi onluğa çevirmək lazımdır. Mən bunu nə edirəm? Qaydamız belə idi də bu formada. Nömrələyirdik 0 1 2 3 4. Sonra da vururduq. 1 vursun 2 üstü 4 + 1 vursun 2 üstü 3 + 1 vursun 2 üstü 0-ı nəzərə almıram, 1 vursun 2 üstü 1 + 1 vursun 2 üstü 0. Və bu 16 üstə gəl bu hissədə 8 üstə 2 üstə 1. Və bu da bizə verər nə qədər? Bu da bizə verər 27. Deməli bu ədəd onluq sayı sistemində 27-yə bərabər olmuş oldu. Normaldır yəni bu qaydanı məncə hər birimiz bilirik. Bu formada yaza bilərdik ikilikdən onluğa çevirməyi. Hər sınaqda mən demişəm. 49 Seivas dialoq pəncerasında sənətlə bağlı hansı əməliyyatları icra etmək olar? Eyni zamanda 3 fərqli yaddaş qurğusunda saxlamaq. Yox, ümumiyyətlə eyni zamanda biz bir fərqli yaddaş qurğusunda saxlaya bilərik, ya öz yaddaş qurğumuzda, ya da bir yadda öz eyni zamanda bir fərqli yaddaş qurğusunda saxlaya bilərik. Yəni bir yanlışdır. Elektron poçtla göndərmək üçün Save as pəncerasını niyə vururuq ki biz? Save as-dan elektron poçtda necə göndərəcəyik biz? Faylı göndərmək üçün faylın özünü seçib elektron poçta göndərərəm də. Yəni buradan elektron poçtla göndərmək qeyri mümkündür. Fayl menyusundan olar amma Seivas pəncərəsindən elə bir əmrnə üzərdə tutulmayıb. Sənədi parolla mühafizə etmək bəli var. Az sonra göstərəcəm. Eyni zamanda iki fərqli formatda yadda saxlamaq. Xeyr, eyni zamanda iki fərqli yox, bir fərqli formatda yadda saxlaya bilərəm. Yəni tutaq ki, mənim faylim hazırda docx-dırsa, mən onu tutaq ki, çevirib pdf eləyə bilərəm. Və ya docx-dırsa onu çevirib text eləyə bilərəm. İki fərqli format eyni vaxtda olmaz. Eyni zamanda sözünə görə silmək lazımdır. Eyni zamanda iki fərqli formatda yadda saxlaya bilmədiniz. Yəni zaman sözü yanlışdır orada. Eyni zaman sözü yanlışdır. Başqa adla yadda saxlamaq. Bəli, bu olar. Failin adı tutaq ki, new document desə, dəyişib eləyirəm sənəd. Bu olar. Başqa yaddaş qurğusunda saxlamaq, əlbəttə ki, olar. Götürüb flash karta ataraq heç bir problem yaratmaz. Sənədi PDF formatında da çevirə bilərəm, çox rahatlıqla. Onsuz da hər gün elədiyimiz bir əməliyyatdır. O zaman olur 3 5 6 7. Və dediklərimin hər birini də göstərəcəm sizə. Dediklərimin hər birini göstərəcəm. Keçid alaq iş masasına. Və burdan belə bir e, fəalim var, açıq bunu. Klaviaturadan F12 düyməsi vasitəsilə save açılır. Birinci bunu göstərəm. Sənədi PDF formatında yadda saxlamaq olar. Görürsüz də PDF-dir. Save vursam PDF olacaq. Sənədi xarici yaddaş qurğularında da saxlamaq olar. Xarici yaddaş qurğusu burada çıxsa, vuracam save düyməsini, vuracam. Məsələn, flash kart çıxsa, yadda saxlanılacaq. Sənədi mühafizə də edə bilərəm. Optionsa 1 saniyə genişləndirmənlə sadəcə dəyişək. Doc-u eləyək. Tools hissəsinə vurdum. General Options əmrinə vururam və burada General Options-da hazırda faylı mühafizə edə bilərəm mən. Yəni faylın açılmağına parol qoyuram ki, heç kim bu fayla daxil ola bilməsin. OK düyməsinə vururam və yenidən OK düyməsinə vurdum. Artıq mən bu sənədi yadda saxlayıram və faylın mühafizə olunmuş olacaq. Bunun da qoyuram adını 1. Görürsüz fərqli adda yadda saxladım. Çıxıram faylımdan və gəlirəm harda da o 1. saniyə görək harda saxladıq. Hə buyur da. Daxil olduq. Sənədi artıq mühafizə olunur deyə parol yazmalıyıam. 1 2 3 yazsaq, OK düyməsini vursaq, gördünüz kimi hər şey mükəmməl şəkildə işə davam edə bilərik. Demə bu da öyrəndik. Cavab nə oldu? Bir də xatırladım. Cavab oldu. Deməli 3 5 6 7. 3 5 6 7 doğru cavabımızdır. Bu sualda öyrəndiyimizə görə keçirik axırıncı sualımıza. Ağrıncı sualımız isə belədir. Uyğunluğu müəyyən edin. Veb server nədir? Ümumiyyətlə server sözü bilirsiniz də, baş kompüter deməkdir. Veb səhifələrdə də internet şəbəkəsində, yəni belə deyək, qlobal şəbəkədə də. Veb serverinə deməkdir burada. İnternetdəki verilənlərə daxil olma imkanı yaradan xüsusi kompüterdir. Yəni birinci sualın cavabı E variantıdır. Oldu. İnternetdəki verilənlərə daxil olma imkanı yaradan xüsusi kompüterdir. Xüsusi kompüterə normal kompüterdən daha üstün göstəricilərə malikdir. Veb səhifə nədir? Ən azı bir hiperistinada malik olan sənətdir. Yəni bu magistrol.com var. Ən azı bir dənə deyirəm, magistrolda nə qədər hiperistinat var orada. Bölmələr var, ondan sonra fayllarımızın linkləri var, girib yüklüyüsüz. Ən azı bir hiperistinata malik olan sənəddir bəli. Yoxsa hiperistinada malik olmasa, o zaman belə deyək də, ə, yəni sıradan bir Word sənədi kimi nəzərdə tutacaq. Veb səhifə ona görə hiperistinada malik olmalıdır. Yəni ikinciyə getdi də. Veb brauzer nədir? Veb brauzer veb səhifələrə baxış proqramıdır. Hansı ki, adları nəyəyə çəkilir? Opera, Mozilla Firefox daha sonra Google Chrome, Microsoft Edge və s. Ona görə 3 ədə doğru cavab kimi götürürük B variantı. Veb səhifələrin təşkilidir. Bu HTML də deyə bilərik buna. Yəni h veb səhifələri biz HTML vasitəsilə və ya CSS vasitəsilə bunlar vasitəsilə tənzimləyə bilərik, amma əsas HTML-dir. Bir bir də bir neçə lokal şəbəkəni əlaqələndirən xüsusi vasitədə bunu da biz şüşələz qurğusu deyə bilərik. Bu da şüşələz qurğusudur. Deməli C variantı da yanlışdır, A variantı da yanlışdır. Bax belə. Deməli bu suallı suallar gördüzsüz. Ümumi yəqin ki bir nəticə çıxartdınız. Məncə bu suallar keçən ilin Dimin sınağındakı suallardan daha çətin suallardır. Demirəm axı çətin suallardır. Keçən ilki dimin sınağında olan suallardan çətindir. Çünki keçən il çox asan düşmüşdür. Əlbəttə bilmək olmaz imtahan nəcür olacaq. Bu sınaqdan sonra konkret nə isə demək mümkün deyil. Amma hər halda gördüyünüz kimi sadə sualların sayı kifayət qədər çox idi və ümid edirəm ki, siz bu sualları imtahanda tapıb doğru cavab ala biləcəksiniz. Bu günlük bu qədər. Bir növbəti video dərslərdə görüşənədək, sağ olun.